44 günlük vətən müharibəsindən sonra ordumuz düşmən təxribatının qarşısını almaq məqsədi ilə bir neçə uğurlu əməliyyat keçirdi. Bunlardan biri də Buğdadağ əməliyyatıdır. Məhz bu əməliyyat nəticəsində tarixi torpaqlarımıza bir qapı açıldı. İTV Xəbər komandası əməliyyatların həyata keçirildiyi Buğdadağ istiqamətində olub və Bala Göyçə gölündən xüsusi reportaj hazırlayıb. Buğdadağ əməliyyatından sonra su təyinatlı qüvvələrlə yanaşı komandoda Ermənistan hərbçilərinin qorxulu rüyasına çevrilib. Buğdadağ əməliyyatı haqqında ətraflı reportaj İTV Xəbərin 20 buraxılışında. Komanda, hər zaman və hər yerdə Qarabağ Azərbaycandır!